şərtdəli oğlum. Akifə qarşı birləşəcəyik. Bu əclaf bizim dördümüzə də ziyan vurub. Akif mənim... Akif sənin atandı. Yaxşı ata qızına bu qədər əziyyət verər Fidan, hə? Bəlkə sən bizə oyun qurmusan, hə? Bizə yaxın olub intiqam almaq istəyirsən. Mən niyə sizdən intiqam alım ki? Akifin oğlan sevgisinə görə bir yalan içində böyüdük. Akifin oğlan sevgisinə görə Zəminə xanım nə qədər zülüm çəkdi. Akifin oğlan sevgisinə görə Fidan ata sevgisi görmədi. Akifin oğlan sevgisinə görə sən də yad bir ailədə böyüdün. Çox yaxşı qızdır. Onu çox istəyirəm. Həmişə mənim qayğımı qalar. Mənə görə çox narahatdır. Yanımda deməyə utanıram. Sən də demə. Sizə demişdim axı, məndən oyun oynamayın. Mən elə bilirdim sən nəsə eləyəsən. Eybi yoxdur, Fərəxan. Mən nə tər çox istədiyini indi atana çatdıram. Çox asan xəttim var imiş. Ana, o nə sözdür ki, bayaqdan deyib qutara bilmirsən? Danışmağa sözüm qalmayıb, bala. İndiyəcən görmədiyimiz, bilmədiyimiz, eşitmədiyimiz şeylər başımıza gəldi. Ana, nə olub axı? Ufilə mənə hər şey dedi. Mən istəmirəm ki, kimsə səni axmaq yerinə qoyub, arxanca gülsün. Hə, deməli mən bir qeyrətəm. Anamla da keçmiş arvadım mənim qeyrətimi səkirdə, hə? Nə deməksin, anam, mən nakiyə, hə? Ay oğul, sən nə danışırsan? Bu nə sözlə özvə deyirsən? Hə, mən demirəm, siz deyirsiniz. Deyirsən, yəni arvadım minokqadan çıxır, sən də bir qeyrətsən. O tərbiyəsizdir, sən də ona inanırsan. Yazıq, nə inəyəsən axı? Ana, nə mən qoyunam, nə də Nailə Fosqunlu. Sən bu sözlərindən mənə təhqir edirsən. Ofeli kim deyə mənim həyatıma qarşıq? Sən indi onun bir kəlməsinə inarsan, ha? İnanıram. Çünki o indiyə qədər mənə yalan danışmayıb. Ana, sən görmürsən ki, o qısqanclığından Nailəyə şər atır? Görürəm, abala. Hər şeyi görürəm. Sən gör. Gözlərini dörd aç. Thank you.
İnanmırsınız bana. Ana. Ben doğulanda beni birinci defa kucağıma alıp möhkəm kucağlayıp ağlamsın. Söz verim sən ki, mənə həmişə yaxşı baxacaqsın. Xəstələnəndə başımın üstündən çəkilməmsən. Sənə gələn mənə gəlsin demisən. Məni geri istəməklərindən də qorxmusan. Akif biləcək deyə yox. Məni itirməkdən qorxmusan. Sen bilirsin bunu oğlum. Gündəlik oxumuşam. Yaxşı ki oxudum. Çünkü ben de seni itirmek istemirdim. Olan olub. İndi bizi bir-birimizdən yaxşı başa düşən olmayacaq. Heç kim bizi bir-birimizdən ayıra bilməz. Xahiş edirəm, söhbət aramızda qalsın ha. Oğlum, sənin üçün qorxuram mən. Akif çox güclüdür, biz ona qalib gələ bilmərik. Narahat olma, bir yerdə qalib gələrik. Nə qədər ki, mən sağam, Akif bizə heç nə eləyə bilməz. Mən dediyim maddələrdə müqavilə əlavə eləsə, biz sizinlə işləyə bilərik. Bunu şirkətdəkilərlə də danışın. Gələmi. Vacib işim var deyəsən. Mağazanla danışırdım. O illik planlamanı telefonla hazırlayırdıq. Hansı mağaza işləməmiz? Bu təzə mağazadır. Əgər bizim şərtlərlə razı olsalar işləyəcək. O da yenilik parçalaşının hesabatı. Bir də yadımdan çıxmamış onu sənə deyim. Parça şirkəti ilə müdir ilə görüşüm var. Yadından çıxmasın. Yadımdan çıxmışdı. Çox sağ ol, yadıma saldın. Çıxanda gözlüyüm səni. Evə gedin. Yox, yox xanım, sən get. Çünki mən istəmirəm işləri yarımçıq qoyun. Yaxşı. Ayrkin. Yenə yalan danışdın. Onsuz da düzüm dedi, sən inanmayacaqdın. Mən necə deyim ki, qalıb burada öz işimi görürəm. Mən başa düşmürəm, deyirəm ki, başa düşmürəm. Nə üçün biz Bəhramın hesabına blok qoya bilmirik, niyə? Necə yəni hesabında pul yoxdur?
Dünən Əmir Aslan ovanın hesabına köçürüb hamısını. Bu gədənin başı xarab olub. Axmaq oğlu, axmaq. Bəhrama yazığım gəldi. O egolu Bəhramdan əsər əlamət qalmamışdı. Fidan, bağışla məni. Bugün heç üzümə də baxmamışsan. Heç yolda danışdırmadın da. Biraz yorğunam ona görə. Gel gidək sənə çay dəmliyim, hə? Yorğunluğun çıxar. Ən yaxşısı mən gedim biraz uzanım. Fidan, İlkinlə elçinə görə elə edirsən. Onlar danışmırlarsa bizə nə? Ülkər, mən onlara görə, sənin özünə görə sənə sifət eləyirəm. Özün də bayaq səhvini dedin. Mən deyirdim, biz barışardıq. Həm də biz söz vermişdik axı, aramıza heç kəs girməyəcək. Ülkər, dedim axı yorğunam. Nə olar sən də bu sözlərlə yorma məni. Yox, o vitrinin eskizlərini göndərdim sizə. Asıl. İki saat sonra da özüm gələcəm, formuna fikirləşərik. Oldu, oldu. Bunu da belə həllədik. İlkin, telefonu niyə zəng çatmışsan? Niyə cavab vermirsən? Cavab vermirəm, deməli işim var da. Bəs mən sənə deməm ki, sənin iş görüşmən var. Camaat aşağıda 2 saat gözlədi, çıxdı getdi. Ay, hə, doğrudan həyatından çıxmışdı. Zəng vurub üzr xahiş edirəm, sabah olardı iclas. Hə, öz işin deyil, ona görə vecibə deyilsən. Nə vecibə? Olur. Ayıbdır, başlamayın. Bir dəqiqə qurban olun. Bir dəqiqə sən deyən, özgə vaxtı deyirsən ki, şirkət mənim şirkətimdir. Gəlib iştirak eləyərdin də. Hələ mənim şirkətimdir demişsən, məni soyutdun işdən. Ona görə gedib özümə iş qururam, iş axtarım. Elçin! Sən nə şərəfsiz adamsan, öz səhvlərimi mənim üstümə atırsan. Elçin! Əmin var burada. Əpürüm sənin kişiliyivə. Hə, hansı da mən sənin səviyyəvə düşən deyiləm, bildin? Ağlayıb özünü öldürür ki, atamı görmək istəyirəm. Deyirsən, pis anasan, mənə qoymursan ki, atamla görüşüm. Qızım, zəng elə, Rəşid gəlsin də. Şəfiqə xala, mən o adamın səsini belə eşitmək istəmirəm. Hər cür mənim həyatımı alt-üst eləyir o. Ona görə mənim oğlum mənə deyir ki, mən pis anayam. Ürəyini sıxma. Nicat hələ uşaqdır, hələ heç nə başa düşmür. Elə bilir ki, sən onun atasını qoymursan. Bilirsən nə var, mən zəng eləyərəm, Rəşidi çatdırarım. Nə
Hayır, Gülker gelmedi. Evde ne şişi var idi? Ayıbı yok inşallah, gelen defa ucu pişirelim bu aşta. Bayağı deseydin, ne eve gitmezdik. Ay, yüreğim açılır, nihayet yüreğim açılır. Her şeyi halledik. Bir de ben yalan danışma ya. Yaşta. Su. Eli niye esir bala? Hiç hesabından de. Yaxşı olar. Esas oda bir problem kalmalı aramızda. Belki hekime gidesen. Yo, psikologa gideceğim. Yaxşı da işin rahat ol. Neyse, çek ol. Sence susun. Sen kalkma, otur, otur. Benim yerimde oturabilirsin. Ama ben əvəz eləyə bilməzsən. De görüm, pulları niye buna vermişsin? Pullar benim değil. Özüm bilirim kime veririm. Ay yazık. Senin de beynini uğradılar. Senin de başını pillediler. Sen de Nazim'in nesline satıldın. Biz hiç kime satılmamışız. Nazim'in familesini taşımam, o satılmaktı. Sen dizin dizin, sürünə sürünə geleceksen kapıma. Kapıva gelsem vermezsen. Sen sağ kız. Abırsızlık edip bir de bura gelme. Dur rahat ol buradan. İhtiyacım yok idi axı. Pulu sana həmişə elə verməmişəm Fidan. Lazım olana kimi sənin hesabında qalsın. Oturun, oturun. Narahat olun, oturun. Çörəyi yox, çörəyi. Otur kızım, fikir. Otur. Açdan çəkim sana. Rəşid, mənim uşaqlarıma heç nə almayasan. Mən hər şeyi özüm alacağım, eşidirsən mənə. Ofeliya, demədim, heç səndən istəyir. Dedim ki, məndən istəyir, atasından.
Atası indi hansı haram pulundan almağa fikirləşir, hə? Bəsli daha feylə. Mən də orada işləmirəm. Yığmısa ne bu qaza? Qız uşaqlar. Sakit ol. Nə oldu? Nə oldu? Düz söz yandırır sən, hə? Uşağın ağlayıb səni istəməsəydi, iki yadva da düşmürdü. Sən imkan versən, mən uşaqlarımla maraqlanaram. Valideynlərimlə arama girməyi bacardım. Amma uşaqlarla arama girməyə imkan vermərəm. Sən dəqiq məktubu pencəyin cibinə qoydun? Qoydum, amma deyəsən gördü. Nənə, mənə bax. O niyə burada ağalıq eləyir? Qonaqda qonaq yerində otursun da. Sən o niyə qovmursan ki burdan? Qızım, qovumda ayıbdır. Bir də başımıza oyun açar, onu birdən-birə qovmaq olmaz. Nənə, onun burada qalmaqda məqsədi nədir? Şimdi nə olacaq, kursa gəlib də. Qutarsın kursu cəhənnəm olub gedəcək. Qızım. Məktubu oxudum. Doğrudan? İnanırsan yazdıqlarıma? Niyə inanmıram ki? Lalə, gəl. Qızım, səndən mənə məktub yazıb. Nə məktub? Nə olub, nə məsələdir? Sən yaxşı bilərsən. Çox sağ ol ki, sən qızımın qayğısına qalırsan. Ona rəfiqəsən. Özü deməyə utanır, ona görə də mən sənə deyirəm. Sağ ol ki, sən bu ailəyə can yandırırsan. Anam da sən gələndən sonra özünü çox yaxşı hiss eləyir, rahatdır, işləmir. Buna görə mən sənə təşəkkür edirəm. Çox sağ ol. Var ol. Sağ ol, Aymətlə. Valla o qədər sevinirəm ki, fərəhim məni çox istəməyinə. Mən də onu çox istəyirəm axı. Yaxşı. İşim var. Gözünüzü açın, mənə yaxşı baxın. Mənlə oyun oynamaq olmaz. Toya hazırlaşın. Oğlunuz məni bəyənməyə başlayıb. Deyirəm ki, yaxşı vəziyyətdən çıxdım. Rəşid mənə inandı. Bir şey başa düşə bilmirəm. Rəşidin inanmağı sənin nəyə lazımdır? Belə bir misal var, bilmirəm, eşitmisən ya yox. Çirkinim, sən gözlə, gözəlim gəlməsə gələcəm. Səndə qorxan sifət var. Qorxsaydın, bura gəlməzdin. Bəhram, əslində mən gəlmişəm, deyim ki, biz bir müddət gərək biraz ehtiyatlı olaq. Heç olmasa, bir-iki həftə. Bunu telefonla deyə bilməzdi. Düzündür, nə olub? Sən mənə verdiyim pulların hamısını Rəşidə verməyə məcbur oldum ki, şübhələnməsin. Dedim ki, ki, ondan aldığım pulları da yığmışam. Deməli, gəlmişsən pul kisəsən doldurmağa. Deyirəm, necə pulun qurbanı olmuşsan, ey. Peki, bu qədər köpüd olmayasın? Bağışda, özür istəyirəm. Sən mənim sevgilim idin, ha?
Mən gedirəm. Bil ki, bir də belə davransa, məndən üzümü görməyəcəksən. Daya. Bir şey yadından çıxartma, Nailə xanım. Mən istəyəndə səni ata bilərəm. Sən məni yox. Elçin hanım. Evde değil ki. Yok, işteydi. Benim haberim yoktu. Yaxşı. Elçin mağaza mesela necə oldu? Hazırlıklar gedir. Birden başın karışar öz işine, şirket yattan çıxarğa. Hele şey olar. Olaz. Mən demirəm ki, sən qəsdən eləyirsən. Deyirəm, birdən başın qarışar. Malları da mağazını həmindən al yenə. Deyirsən, sən mənə işitmirsən, ha? Atam, bu profesional işdir. Mən elə malları kimdən alacağımı qərar verməmişəm. Yaddan çıxarma ki, biz o şirkətdən çörək yemişik. En ağır vaxtlarımızda bize arxa durublar. Maaşımızı da ki profesional işçileri verdiklere maaş kadar olub. Her kardeş böyle şey eləməz ha. Böyle işte esas olma lazımdır. Çalışarım ata, çalışarım. Yattan çıxarma. Bak bu necədir, alman olar. Yaxşı. İstəyirsən bir gedib baxarım. Olar. Mən şirkətə gedirəm. Paltarımı dəyişib getməliyəm. Vacib görüşüm var. Bak bu sənə aiddir. Sonra danışırıq. Sən deyirsən mənim dediklərimi vecə almırsan ha? Mən işlə bağlı qərarlarımı verirəm. İndi də ailə ilə bağlı qərarımı verəcəm. İlkin, axı... Axısa da yoxdur. Bundan sonra sənin iki seçimin var. Ya ülkərlə danışırsan, ya da məni itirirsən. Oyla danışsan, məni itirəcəksən. Çox gözləmədi. Ev yoxdur. Ev yəsində zəng eləmişdi. Kirayə pulu nə vaxt veririk? Anam zəng eləmişdi. Dedi, Nizat ağlayır, səni istəyir. Həmən deyilə tələsik dəydim evə. Problem yoxdur, gedək, onda indi ödəyək. Yox, ev verə bilmirik. Pulun üstündən biraz xərcləmişəm. Necə yana? Boşa düşmədim. Nizat... Məndən maşın istədi, mən də elə ona da oyuncaq maşını aldım. Şükürəyə də biraz da şirniyyət sat. Of, Rəşid, of! Elə bir uşaqsan. Bəs hansı bununla kirayəmizi ödəyəcək, heç fikirləşmirsən? Evdəkilər yaşayan uşaqları doldururlar, səni sütüvə göndərirlər. İstədiyini sənə aldırırlar rahat-rahat. Nailə, nə ağılva gələn danışsan? Uşaq da oradan məni görmək istəyirdi. Gözlərim yaşardı, Rəşid. Mən də inandım. Mən vecimə də deyil orada nə baş verir. Hansı pulla gedib yaşayacaq, hə? Fikirləşmirsən bunu? Sən nə demək istəyirsən? Mənim işsizliyimi başıma vursan, yoxsa indi 5-10 manat üstündən xərclədim pulun, ona görə belə danışsan. Narahat olma. Mən pul tapacam. Mən də elə bilirdim ki, mənim bircə arxa dayağım sənsən.
Sən axırıva çıxmağın bir yolu qaldı, Akif. Sən öldürəcəm. Sən öldürəcəm, hər şey də mənə qalacaq. Oğlan sevgini də başında çatlayacaq. Tərlan, salam, necəsən? Hə, sağ ol. Tərlan, məndə vəziyyət çox pisdir. İşsizlikdir. Bizim sahədə da məni heç kim qəbul eləmir. Qardaşımsan, əgər nəsə bir iş zad olsa mənə dinən də. Nə iş olur olsun. Lap səhərdən axşama kimi eşək kimi işlətsinlər, tək pul versin. Çox xahiş edirəm. Yaxşı, sağ ol. Şirkətdən mal alırsan, həyət salıf.
Ne rahat oturmuşsan. Ne olup hoşuna gelmedi oturma. Yok, ne diyeyim ki? Otur kızım, otur. He babela. Kızım, kurban olum sana. Sen niye benimle böyle rəftar edirsən? Niye bana eziyetler verirsen? Ben sen axı bu eve gelin niyetiyle getirmişim. Gelin niyetinden getirmişsin, sonra da istiyorsan ki basıp işte desen hambal kimi. Ben de senin yerini gösteririm.